Balakən rayonunda Azərbaycan Velosiped İdmanı Federasiyası, Balakən rayon İcra Hakimiyyəti, Azərbaycan Həmkarlar İttifaqları, İdman Təşkilatları Assosiasiyası və Şəki-Zaqatala Regional Gənclər və İdman İdarəsinin birgə təşkilatçılığı ilə məktəblilər arasında velosiped yarışı təşkil olunub. Yarışın açılış mərasimində iştirak edən Balakən rayon İcra Hakimiyyətinin başçısı Natiq Ağayev, Milli Məclisin deputatı Azər Kərimli və digər rəsmilər çıxış edərək rayonda ilk dəfə belə bir turnirin keçirilməsindən məmnunluqlarını bildiriblər və onlar qeyd ediblər ki, bu tədbir velosiped idmanına rayonda marağı xeyli artıracaq. Yarışda Balakən, Zaqatala və Qax rayonlarından 150-yə yaxın məktəbli 3 müxtəlif yaş qrupunda mübarizə aparıb. Reglamentə əsasən iştirakçılar yarışa öz velosipedləri ilə qatılıblar və əvvəlcə yarımfinal mərhələsində güclərini sınayıblar. Yarışın marşrutu Balakən şəhərinin mərkəzi küçələrini əhatə edib. 3,5 kilometrlik dövrə üzrə hərəkət edən iştirakçılar sürət və texniki bacarıqlarını ortaya qoyublar. Gərgin və maraqlı keçən mübarizənin sonunda isə hər yaş qrupu üzrə ən sürətli və dözümlü velosipedçilər müəyyənləşdirilərək final mərhələsinə yüksəliblər. Final mərhələsinin yekununa əsasən 2008-2010-cu il təvəllüdlü oğlanlar arasında Balakən məktəbliləri ilk 3 pilləyə yüksəliblər. Famil Həsənov 1-ci, İrakli Rəhimov 2-ci, Rəsul Əli Soltanov 3-cü olub. Qızlar arasında mübarizə Zaqatala rayon məktəblilərinin üstünlüyü ilə yekunlaşıb. Fatma Mehdiyeva bütün rəqiblərini qabaqlayaraq 1-ci yerə yüksəlib. Həsbət Buğliyeva 2-ci, Hürü Məmmədova isə 3-cü yeri tutub. 2011-14-cü il təvəllüdlü oğlanlar arasında Balakən məktəbliləri fərqləniblər. Qurban Mollaçıyev final yürüyüşündə hamıdan güclü olub. Cahid Ramazanlı finiş 2-ci, İbrahim Hacıyev isə 3-cü keçib. Fərqlənən idmançılar təşkilatçılar tərəfindən medal, diplom və hədiyyələrlə təltif olunub. Bundan başqa 1-ci yeri tutan məktəblilərə federasiya tərəfindən velosipedlər hədiyyə edilib.